O donuq H triadası və ya dəhşətli triada adətən kontakt idman zamanı baş verir. Məsələn, basketbol, futbol. Bu triada çox vaxt diz zədələnmələri zamanı baş verir və üç tipdə yumuşaq toxuma zədələnməsini ifadə edir. 1. Ön çarpaz bağın yırtığı qeyd olunur. 2. Medial kollateral bağın yırtığı və ya dartınması qeydə alınır. 3. Medial meniskin yırtığı qeyd olunur. Lateral kompartmentlərdə sümük göyərməsi baş verir.